Ölkə durumunun ağır olduğu bir vaxtda, karantin rejimində jurnalistlərə daha çox ehtiyac olan zamanda, artıq ard-arda absurd ittihamlarla bir neçə jurnalistin haqqında həbs qərarı çıxarılıb. Belə ki, ötən günlərdə kanalımızla əməkdaşlıq edən jurnalist Natiq İsbatov Abşeron rayon ərazisində çəkiliş edən zaman polislər tərəfindən saxlanılıb və ona 30 sutka həbs cəzası verilib. Aprelin 12-sində isə Kanal 24 xəbər portalının müxbiri Hacı Qabulu rayon sakini İbrahim Vəzirov da həbs edilib. İbrahim Vəzirov barəsində İnzibati Xətalar Məcəlləsinin 535-ci, yəni polis işçisinin və ya hərbi qulluqçunun qanuni tələbinə qəsdən tabi olmama maddəsi ilə protokol tərtib edilib və haqqında 25 gün müddətində inzibati həbs qərarı verilib. Aprelin 13-də isə kanalımızın daha bir əməkdaşı Mirsahib Rahiloğlu Şirvan şəhərində saxlanılıb. Aprelin 14-də isə məhkəmə qərarı ilə jurnalistin haqqında 211-ci, yəni epidemiya əleyhinə rejimin pozulması maddəsi ilə 20 gün müddətində inzibati həbs qərarı verilib.